boyda igidler bayrak uğrunda, bu millet yolunda, vətən yolunda, torpağa getdilər torpaq uğrunda. Şəhidlik ən böyük zirvədir onsuz, şəhidlik əbədi yaşam yeməkdir. Xalqın hər şəhidi bu millət üçün ən əziz, ən böyük adam yeməkdir. Dik sağla başını şəhid bacısı, şəhidlər ölməyir, yaşayır yenə. Bir qardaş itirdin, yüz qardaş tapdın, bütün qeyrətlilər qardaşın sənə. Salam şəhid anası, mən də sənin yiğit babam. Olmasam da qəhrəman, Şuşa, Kəlbəcər babanı, sənin oğlun tapşırıb. Səni mənə yol aldın, məhsulun sayəsində ordumuz zəfər çaldı. Salam şəhid anası, sən necə qürurlusan? Dağ boyda oğlun gelir, yenə də dik durursan. Ah, bax saçlarından nur saçılır nur ata. Həmişə qürurlu ol, həmişə dik dur ata. Ruhun qırımda şimşəklərdədir, sana qalda əsən şimşəklərdədir, həsrətli, ümitli ürəklərdədir. Çox matəm saxlama şəhid anası, nə deyim, nə yazım, sələmin donur. İranın dünyası ordanı yanır, sənin gözümündə yağılası mı? Salam şəhid anası, dağ gördün, dağ itirdin, üzü nurlu bir igid, arxa dayaq itirdin. İndi bütün igidlər qardaşındır, ay bacı, sən şəhid bacısan, sənə yoxdur tay bacı. Salam şəhid qardaşı, yaş tutmasın gözünü, hər an şəhid olmağa hazır elə özünü. Bilirsən dönməyəcək, yol yoxdur daha geri, şəhid olub qardaşım, cənnətdir onun yeri. Şəhidlər qeyrət tacı, ucalıq zirvəsidir. Şəhidlər haqqın səsi, azadlıq nəğməsidir. Şəhidlər yatan qəbir, istiqlal türbəsidir. Şəhidlər Tanrımızın sevdiyi bəndələrdir. Şəhidlər ölmü resva, ömrü dünya qədərdir. Şəhidlər ana yurdu, qüruru iftiharı. Şəhidlər qorudunuz, hər an namusu arı. Şəhidlər insanların ucası və ixtiyarı. Şəhidlər qalxan yerə, qalxa bilməz hər yetən. Şəhidlər doğuldu ki, yaşasın ana vətən. Qoparmayın şəhid adlı yaramı, düşmənlər duymasın fəryadımı. Bilmirəm, sevinim mi, ağlayım mı? Adını tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına baxdı şəhidlər. Ay ana, saçını dərddən ağaqma. Gəlib gedənlərdən oğlunu sorma, qara bəxtin deyib, yanma, alışma, adını tariflərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Bu vətən, bu torbaq mənimdir deyib, üstündə evi qala gəzdi şəhidlər, əyninə qanından bir köynək giyib, düşmənin yolunu kəsdi şəhidlər, tək vətənimiz düşməsin dara. Baxmayıb soyuğa, qorona qara, cavab vermək üçün azğınlara, hər bir çətinliyə dözdü şəhidlər. Arzusu göylərə yerə sığmayan, arada sığmayan, kürə sığmayan, nağıla, dastana, şeirə sığmayan, ən ali müqəddəs sözdü şəhidlər. Torpaq götürməsin bu qanı qardaş. Sana şeydin yarı, bilirəm darqısan, bir ümid olar deyə. Pəncərədən baxırsan, bilirsən gəlməyəcək, yol yoxdur daha geri. Şəhid oldu gidin, cənnətdir onun yeri. Yenə bir şəhid xəbəri, yenə torpaq sirkələndi. Bir ananın ürəyində min arzu tikələndi. Yağı düşmən tərəfindən vətənimə hücum edir. Hər gün sülhəyə salırıq, çiynimizdə şəhid gedir. Bizdən sonra gələn nəsil daşlayacaq qəbrimizi. Bəsdir artıq, səbr elədik. Allah kəssin səbrimizi. Analar altında ürəyi sıxıb, oğlum haradadır deyir.